Bugünkü mövzumuz Narinç Hanım'la vaginizmdi. Vaginizm xanımların %2-sində, 5-sində görünən cinsi əlaqə vaxtı istəmsiz uşaqlıq yolunun əzəllərin sıxılmasıdır. Bu vaginizmin yaxşı tərəfi odur ki, müalicəyə tabi olunur. Hardasa %80-100% xəstələrə müalicə ilə müsbət bir nəticə ala bilirik, əldə edə bilirik. Narinç xanım, yəqin ki, elə xəstələriniz çox olur. Çünki təbii ki, burada necə ki, ginekoloji faktorlar var, onunla birlikdə və əsas olaraq da psixoloji faktorlar var. Siz nə deyə bilərsiniz bu mövzunun əlaqədə? Əslində, birinci olaraq böyük bir təşəbbüsə görə, bu təşəbbüsə görə sizə təbrik edirəm və təşəkkür edirəm və çox da ehtiyac olunan bir mövzudur və hər zaman qapalı qapılar arxasında müzakirələrdən artıq bu mövzu yorulub, yozlaşıb və doğrudan da bunun bir mütəxəssislər tərəfindən aydınlıq gətirilməsinə ehtiyac var. Çünki Avropada bu problemlərin rastlanma sıxlığı 2-5% aralıqlarındadırsa, hətta müsəlman ölkələrində bunun faizi 10%-ə qədər belə çıxır. Sadəcə bu qeyri-rəsmi statistik göstəricidir. Çünki insanlar hələ ki bununla qorxur və bunun bir ayıbmış kimi göstərilir və bunu müzakirə edə bilmir. Bir xanımın qayğıymış kimi göstərilir və bu zaman təbii ki, belə deyək, bir sağlam ailənin təməli orada olan övlad, orada olan onların ər-arvad münasibətləri çox böyük təsir göstərir vaginizm, mani olur. Yəni, bir ailənin xoşbəxtliyini qurtara biləcəksə, niyə görə bunu peşəkarlara müraciət edərək həll etmirlər və özlərini bir ayıbmış kimi görüb, bir əskik kimi hiss edirlər. Dərinləşir bu problem. Yəni, müalicə olmayınca bu problem daha da dəyərləşir və sorun müalicəsi daha çətin olur. Əlbəttə, daha müddət daha böyük fəsadlar verə bilir. Nəinki istər artıq cinsi həyatının pozulmasının bərabərində artıq sosial çevrəsəl, yəni mühit içərisində ailə daxili münasibətlərində korlanmasına gətirib çıxardı. Özünə güvən getgədə azalır, sonra o güvəni geriyə almaq çox çətin olur və burada bu güvənsizlik artıq zaman keçdikcə istər işinə qarşı depressiv fikirlərin olması, işinə qarşı istəksizlik, həyat yoldaşına qarşı istəksizlik, artıq belə deyək də ailə daxili münasibətlərin problemləri ilk zəmin yaradan faktorlardır. Düzdür, biz həmişə cinsəlliyi bir ayıb kimi görsək də əslində cinsi həyat ər-arvad münasibətlərinin əsas təməl xüsusiyyətlərindəndir və buna görə də bu əsas əsasən xanımlarda cinsi həyat, ilk cinsi həyatın uğursuz alınan zaman və ya ilk cinsi həyat haqqındakı belə deyək, ayıblanmış və ya çox ağrılı bir proses kimi o necə deyirlər, nənələrin, bibilərin danışdığı hekayələrdən xüsusən bəli, qorxular çox böyük rol oynayır burada ki, ilk sıralarda ən çox onu görürük işləyən müddətdə ki, ilk toy gecəsi yəni dediyimiz qorxunu qadınlar yaşayırlar və bu uğursuz alınarsa artıq qadının irəli həyatında da bu vaginizm davam edir və heç cəhd edə bilməyən zamanda sıxıntı yaşayırlar və təbii ki, bu xüsusiyyətlərdə yəni, nənələr, bibilər biraz bu mövzulardan biraz kənara qalmalı. Yəni, bu halı, bir prosesi hər kəsdə fərdidir. Yəni, uzmansınız bu sahədə, bilirsiniz, yəni, biz xəstələrlə də işləyəndə, bizə müraciət eləyəndə biz həmişə bir ginekoloq müayinəsini mütləq ki göndəririk və bir professional baxış ola bilər. Burada anatomik bir problemlər də vardır. Təbii ki, və xəstənin özünün də bilməsi üçün ilkin olaraq ginekoloq orada bir ara kəsmə, hansısa bir qüsur varmı, yoxmu, onu təyin etməli. Ümumiyyəcə, iki forması var. Yəni, birincili və yaxud da ikincili forması var. Birincili ilkin yəni, yaxınlıq zamanı oluşan o spazm və ümumiyyəcə, heç əlaqəyə girə bilməmək. İkincili isə bir dəfə əlaqə olub və yaxud da bir neçə dəfə əlaqə olub, amma ondan sonra imkansızdır və yaxud da ağrılıdır. Yəni, buna ağrılı əlaqələr də daxildir. Sadəcə əlaqəyə girmək deyil, ilərdə ağrılı bir şəkildə və tam bir şəkildə əlaqəyə girə bilməmək də vaginizmin bir başqa növüdür. Yəni, o da müalicəyə tabi olunur. Bəzən, məsələn, uşaq xətrinə xanımlar bir şəkildə özlərini sıxıb birinci yaxud da ikinci, üçüncü əlaqəyə izin verirlər, sonra hamiləlik baş verir, ondan sonra heç əlaqəyə girmirlər. Çünki əsas bir, belə deyək, bir
artıq hədəfə ulaşdılar. Hədəfə ulaşdılar. Bəli. Amma bu proses onlar üçün ağrılı və stresli olduğu üçün davamı gəlmir. O da təbii ki, ailə həyatına çox böyük bir təsir olur. Bəli. Burada çox önəmlidir ki, xanımlar bu problemi təkcə xanımın bir problemi kimi göstərilməməli və doğrudan da burada mütləq vaginizmin müalicəsində həmişə bəylərin də iştirakını şərt bilirik. Yəni gələrsə çox gözəl olar deyirik. Çünki bu iki belə deyək də cütlüyün bir problemidir və burada cütlük əlilə verib bizə köməklik göstərməlidir. Bəli, həyat yoldaşının dəstəyi çox vacibdir. Qaytarmaq mümkün olmaz. Bəli, mümkün deyil və bunun üçün çox vacibdir ki, yəni bu mövzuda xanımlar heç vaxt tək olmadığını hiss etməlidirlər və həyat yoldaşına bu problemi həll etməlidirlər. Bərabərində siz çox gözəl vurğuladınız. Bəzən vaginizm yəni sırf cinsi birləşim zamanı olduğunu düşünülür, amma xeyir, bəzən bu hətta belə deyək də cinsi prosesə və cinsi münasibətdə olsa belə xanım həzz ala bilməməsi, orqazm olmaması, boşala bilməməsi bu da vaginizmin gətirən belə deyək də bir başqa formasıdır. Bir daha sonucudur. Bəli, sonucudur və vaginizmin daha çox əlamətləri sırasındadır. Yəni bu davamlı şəkildə bu şəkildə davam edirsə, münasibətlər artıq vaginizmin sırf sıxılmaları və həmin bu problemlərə zəmin yaradacaq 3 ildən sonra, 5 ildən sonra və xanım bu zaman istəksiz olduğuna görə təbii ki, ailə daxili münasibətlər korlanır və ya çox vaxt qadınlar bu zaman uşağı da öz yanına alırlar və uşağın qorxur, utanır, sıxılır. Bəli, səbəb görür. Çox o zaman görürük ki, uşağın anahtı ortasında yatmasının əksər səbəbi biz həmişə də anada onu araşdırıq və görürük ki, anaların əksəriyyəti vaginizmdən əziyyət çəkir. Sözcə qadın bunu bilmir və bununla utanır. Ya baş ağrıları, xəstəlik şikayətləri başlayır burada simptomlar. Biz ona deyirik ipoxondrik sayıqlamalar. Yəni, qadın üzü axşama doğru baş ağrıları yaranmağa başlayır. Biz baxırıq ki, həyat yoldaşı işdən gələndən sonra bu sıxıntı olur və ya yuxuya getməmişdən öncə və ya gözləyir həyat yoldaşı yuxuya getsin, sonra gəlsin və ya uşağı bəhanə edərək qayğısına qalır. Əslində, bunların bu ailə daxili problemlərin kökündə də əksəriyyətində vaginizm durur və bu halları mütləq ki, qadın, əslində bunu dinləyən çox qadın ilk anda bəlkə bir ayıblıq hissi yaşayacaq, bir sıxılıb, yoxsa bu nə müzakirədir deyə biləcək, amma əslində heç də fərqində deyil ki, biz nə qədər böyük bir mövzunu müzakirə edirik və onlara yardımcı olmaq istəyirik. Bu, kifayət qədər də çox, yəni 5% heç də az bir göstərici deyil nüfuz üzərində və hələ bu rəsmi bir qeydiyyatdır. Yəni, qeyri-rəsmi olaraq daha böyük həmişə müraciətlər olur, biz bilirik, rəsmiləşdirmirlər insanlar. Burada psixoloq texnikləri, yəni psixoloji iş vacibdir, burada nəfəs məşğələləri vardır, burada ginekoloqla bir yerdə ediləcək məşğələlər yardım, kömək, biz ona cinsəl terapist dediyimiz, yəni cinsi problemlər üzrə işləyən mütəxəssislər vardır. Psixoloq, klinik psixoloqlar bunu tətbiq etməlidir. Və xanımla bu 15 seanslıq proqramlar vardır. Çox proqramlar çox yaxşı tabi olur və ilkin vaginizmdə çox böyük bir yol qət edirik. Xəstədən xəstə hətta dəyişir. Bəzən məsələn 4-5 seansda bizim nə qədər erkən üzərinə düşərlərsə, nə qədər daha uzun. Bəli. Xəstəlik nə qədər uzun müddət, yəni xəstəlik dedim, yəni bu problemin nə vaxtdandır əziyyət məsələn 3 ilin problemi isə təbii daha geniş düzəldəcək, nəinki ilk zamanlar. Əslində, bunun üçün də ilk önəmlidir ki, qadın cinsi kimliyi doğru, cinsi kimliyi çatışması olan qadınlarda, bu bayaq dediyimiz ilk toy gecəsi qorxularında, bu düşüncənin yaradılmasında, hər zaman bizdir evin ərkön qızlarında, son beşik qızlarında bu problemi çox görürük. Stresə davamsız olan qızlarda bu dönəmi aşa bilməmə, özünə əksik hiss etmə duyğusu yaşanır. Onun üçün də bu situasiyada öncədən bir hazırlıq önəmlidir. Bunun üçün ön sevişmə vacibdir. Bunlar əslində belə deyim, qorxulur, amma əslində evlilik öncəsi psixoloji hazırlıq içərisində cinsi tərbiyənin də çox böyük rolu vardır və psixoloq ön hazırlığı edir. İstər gələcək münasibətdə şəxsi, istər həyat, cinsi həyat münasibətlərində böyük təsiri vardır. Qadın o hazırlığı bilərsə, əks cins, məsələn, ağrılı proses ola bilər, bu ilk xanımın cinsi birləşimi zaman çox ağrılı ola bilər, qarşı tərəf ön sevişməni bilməyə bilər. Yəni, bunları da öyrətim lazımdır. Bunun eğitimini almalıdır, öz anatomisini bilməlidir, o qızlıq pərdəsinin yəni heç bir şəkildə əlaqəyə bir əngəl, bir divar yarata biləcək bir şəkildə ola bilməyəcəyini bilməlidirlər. Yəni ki, bir divar var kimi deyirlər, gələndə şikayətləri o olur, sanki içərdə hansısa bir
divar var. Halbuki bu divar aslında onların beynində. Yəni bəli. Nə qızlıq pərdəsi, nə oradakı heç bir yapı o divarı təşkil etmir. Bəli. Bu zaman düşünür və qadın hər zaman biz deyirik, qadın anatomiya sokətə gəlirdir ki, və o qədər mürəkkəbdir ki, o böyük bir uşağı dünyaya gətirə biləcək bir gücdədir. Və bizim belə deyək də biz öz vaginamızı doğrudan da sevməliyik və yaranmışıq və bu doğum etmə bacarığı qadınlarda varsa, cinsi birləşim zamanı onlar üçün yəni bu problem olmayacaqdır və biz bu zaman çünki qorxular arasında cinsi birləşim zamanı ola bilərmi, bu məndə çox ağrı verəcəyimi, bu düşüncələri çox yaradılır, amma böyük bir uşaq dünyaya gətirə biləcək, 3-5 kiloluq bir uşaq doğuş edə bilən bir qadın üçün bu bir proses Allahın təbiəti verib bizə və bizim vaginamız yəni çox elastikdir və bundan qadının özü tanımalıdır öz orqanizmini və bunlar terapiya müddətində işlənir psixoloq tərəfindən və çox da gözəl nəticələri olur və inanın insanların həyatı dəyişir. Necə səbəbi olmayan sonsuzluqlar arasındakı kökündə duran səbəblərdən biri də vaginizmi görürük. Yəni birinci öz problemlərini bilməlidirlər ki, belə bir problem var. Bu problemin adı nədir? Ondan sonra bilməlidirlər ki, o problemlə həkimə müraciət edə bilərlər və bunun həlli var. Bəli. Yəni, əsas mesajımız bundan ibarətdir, bəli. Və mütləq əməkdaşlıq olmalıdır. Burada psixoloq və ginekoloq birlikdə işləməlidir. Əslində, belə deyək də, bu heç də tək deyillər, bunu anlamalıdır və çox gözəl də nəticələr alınır. Və başqa qadınlardan da bir fərqi yoxdur yapılış olaraq. Bunu 5 seansdan 15 seansa qədər işləyərək, pillə-pillə bunu aşmaq mümkündür. Belə açdığımızda xəstələr də var, hamilə xəstələrimiz də var, doğuş edən xəstələrimiz də var. Doğuşdan öncə ikincili vaginizmdan gələn və normal doğuşa buraxdığımız normal yaxşı nəticələrlə olan bir doğuş dağımız var. Gözdür. Əsas odur ki, onlar tək deyil və güvənməlidirlər, heç vaxt bunu bir sir olaraq, bir ayıb olaraq görməməlidirlər. Yardım olmalıdır. Bəli. Oldu. Çox sağ olun. Sağ olun, təşəkkürlər, oğullar. Sağ olun, sizə də.